Qadın voleybol komandaları arasında 1-ci liqa yekun yarışlarına yekun vurulub. Turnirin son günündə bütün qalib və mükafatçıların adları bəlli olub. Ötən ilin dekabrından başlanan voleybol üzrə qadınlar arasında 1-ci liqa yarışları artıq yekunlaşıb. Turnirdə 2 qrupa bölünməklə 10 klub Qax, Gəncə, Azəri, Azərbaycan, Şəki, Nəqliyyatçı, Voley, Xətai, Sumqayıt və Şirvan mübarizə aparıb. Yarışın final mərhələsinə 4 ən güclü klub qatılıb. Yekunda liqanın qalib və mükafatçılarının müəyyən edilməsi uğrunda gərgin mübarizə başlanıb. Azərbaycan Voleybol Federasiyasının idman salonunda təşkil olunan yarışda əvvəlcə bürünc medal uğrunda görüş keçirilib. Üçüncü yer uğrunda yarışda Qax və Azrail komandaları üzə gəlib. Gərgin idman mübarizəsi şəraitində keçən görüşdə Azrail voleybolçuları 3-1 hesabı ilə qələbə qazanaraq yarışın bürünc medallarına gələniblər. Çempion uğrunda həlledici qarşılaşmada isə Gəncə və Xətai klublar qüvvəsini sınayıb. Gərgin keçən mübarizədə qalib 5-ci setdə müəyyənləşib. Daha inanlı çıxış edən Xətai voleybolçuları ali mükafatı gələniblər. Qeyd edək ki, bütün qalib və mükafatçılar diplom və kuboklarla təltif olunub.